Abşeron rayonundakı palçıq vulkanları yerləşən ərazinin turizm potensialı nəzərə alınaraq, aidiyyatı qurumlar tərəfindən xüsusi turizm konsepsiyası hazırlanıb ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi bu layihənin icrasında üzərinə düşən vəzifəsini yerinə yetirməyə başlayıb. Layihə çərçivəsində 3-cü texniki dərəcəyə uyğun inşa edilən, ümumi uzunluğu 21 km olan yeni yolun torpaq yatağının eni 12 metr, asfalt beton örtüyünün eni isə 8 metr təşkil edəcək. Artıq yolun 15 kilometrlik hissəsində torpaq yatağı və yol əsası inşa edilərək asfalt beton örtüyünün döşənməsi üçün hazır vəziyyətə gətirilib. Qeyd edim ki, paytaxtdan cəmi 20-25 kilometr aralıqda Arbani adlı palçıq vulkanları yerləşən ərazidə salınması nəzərdə tutulan turizm kompleksinə gediş-gəlişi asanlaşdırmaq məqsədilə çəkilən bu yol tərtib olunmuş qrafiklə və yüksək keyfiyyətlə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında inşaat norma və qaydaların tələblərinə əsasən inşa olunur. Bunun üçün əraziyə kifayət qədər lazımı sayda canlı qüvvə və texnika cəlb edilib. Başlanğıcını Bakı, Ələt, Qazax, Gürcüstan ilə dövlət sərhədi avtomobil yolunun Qobustan qəsəbəsi ərazisindən götürən yeni yolun digər hissəsində isə hazırda torpaq yatağı və yol əsasının inşası işləri davam etdirilir.